Biz həkimlərin ən belə deyək də istədiyimiz zamanı hansı olardı? Xəstənin ağrı olmadan həkimə müraciət etdiyi bir dövr. Kontrol müayinələr zamanı Yəni gəldiyi bu check-up müayinələri ilə mi və yaxud da ki, dediyim kimi ildə bir dəfə bir həkim kontrolundan keçməklə mi, yəni ağrı başlamadan həkimə müraciət zamanı xəstəliyin qarşısını almaq və irəlilə sürətini azaltmaq çox asan olur. Ümumiyyətlə diz oynağında yaşlılığa bağlı ağrının yaranma səbəbi oynaq səthlərini örtən qığırdaq toxumasının aşınması, yeyilməsidir. Və qığırdaq yeyilir, xəstə heç bir diskomfort və ağrı hiss eləmir. Nə zaman ağrı hiss eləməyə başlayır? Artıq gəlib sümük toxumasına yaxınlaşanda. Çünki qığırdaq toxumasının böyük bir hissəsində sinir hissi hüceyrələrdən məhrumdur. Ona görə məhz yeyilir, amma xəstə ağrı hiss eləmir. Ta sümüyə gəlib çatanda. Sümüyə çatdıqda bir növ iş işdən keçmiş olanda artıq yaxınlaşır. Mən az öncə dediyim tövsiyənin tam üzərinə düşürəmiş, ağrı başlamadan həkimə gəlmək müalicənin daha faydalı və daha az maliyyətə başa gəlməyinə səbəb olur. Nəinki ağrı başlayır. Ağrı başlayanda artıq bu deməkdir ki, xəstəmiz qığırdağın müəyyən bir hissəsini artıq itirib. Bəs bu zaman bizim diaqnostikamız, müayinəmiz necə baş verir, doktor? Diaqnoz xəstə həkimə müraciət elədi, müayinə elədik. Yəni dizin ağrı xarakteri necədir, nə zaman olur, hansı hərəkətlərdən sonra ağrı daha da artır və yaxud nə zaman azalır, gecə ağrıları varmı? Bu anamnestik məlumatları topladıktan sonra ayaq üstündə 2 plaksan rentgen çəkilməklə, yəni artroz dediyimiz tibbi dildə, sadə xalq dildə isə qığırdaq aşınması, yeyilməsi, duzlaşması bir çox adla adlandırırlar və xəstəliyin diaqnozunu qoymaq olur. Burada insanların son zamanlarda artıq mən o nüansı hiss etməyə başlamışam. Məsələn, 45 yaşında bir xanım yaxınlaşır, doktor şikayətim var, amma mənə narahat eləmir, sadəcə gəlmişəm həkimə, deyirəm niyə? Mənim anam da, nənəm də bu diz ağrılarından çox əziyyət çəkib. Onları görmüşəm, məndə də onun olmağından qorxuram. Yəni, əslində, sırf o xəstəni vaxtından əvvəl gətirən ağrı deyil, qorxudur. Nə gözəl, qorxudur. Nə gözəl bilərik. Əslində, yəni qorxu da olsa, vaxtında həkimə müraciətlə daha çox faydamız olur xəstələrə. Əlbəttə.